motoru vardı, öz akınlattı. Onu sökmüşüm, çıkartmışım. Bu da bizim kasım kadı, yoğun ot biçen. Biləsuvarın İsmətli kənd sakini olan qəhrəmanımız kiçik yaşlarından başlayaraq müxtəlif tullantılardan oyuncaqlar düzəldir. Gözünü açıb yaşadığı kənddə müxtəlif kənd təsərrüfatı texnikalarını görən Elgün İbrahimov onların ən incə detalları ilə də yaxından tanış olub. Material kimisə plastikdən, kardon lövhələrdən, dəmir parçalarından, şpristdən və digər lazımsız əşyalardan istifadə edir. Uşaq vaxtından oyuncaq zad ala bilməmişəm. Uşaqlıqda elə istəmişəm ki, özüm düzəldim onu. Bunları hazırlayıram istifadə olunmayan materiallardan, əşyalardan. Motor, mayitfon motorları gedir, onlara motor qoyuram hərəkət elətdirmək üçün. Elə yavaş-yavaş həvəs yaranıb, əvvəl belə çox maket düzəldirdim, indi biraz robot formasına keçmişəm. Elgün İbrahimov oyuncaq texnikaları hazırladıqdan sonra onları rəngləyir. Bir vaxtlar şəxsi hobbi kimi yanaşdığı bu işə indi gəlir mənbəyi kimi yanaşır və oyuncaqların satışına nail olmaq istəyir. Dediyinə görə, onun əl işlərini bəyənən uşaqlara isə düzəltdiyi texnikalardan hədiyyə verir və bununla da oyuncağı olmayan az yaşlıların sevgisini qazanır. İstəyirəm ki, bu texnikaları sərgilərdə istifadə olunsun, satışa çıxardım, bir gəlir olsun da. Satış qiymətləri baxır da texnikalara. Texnikalar var, kombayn var. Məsələn 100 manat, 150 manat arası belə texnikalar var. Yüngül texnikalar 50 manata. 30 manata da texnika var. Elgünün kolleksiyasında əsasən ekskavator, kombayn, adi traktor və digər ənənəvi kənd təsərrüfatı texnikaları yer alır. Bunlarla yanaşı, müasir imkanlara malik texnikaların da prototiplərini düzəldir. Bu işdə ona qardaşının məktəbli oğlu da köməklik göstərir. Hər gün məktəbdən qayıdan da gəlirəm, əmim gələr, görürəm, əmim burada maşın düzəldir. Mənim də maşın düzəltmək həvəsim var. İstəyirəm, mən də böyəndə maşın düzəldim. Əmə kömək edirəm, iş tapışanda cebon gətirirəm. Elgün İbrahimov deyir ki, insanlar gərək tullantı kimi atılacaq tikinti materiallarını, əşyaları lazımsız gərəksiz bilməsin. Çünki onları istifadə etməklə yenidən həyat verib, nəyəsə nail olmaq olar. Yetər ki, buna sevgi və həvəslə yanaşasan.